Birinci Qarabağ müharibəsində itkin düşmüş Məmmədov Siyavuş Əlioğlunun qalıqları torpağa tapşırılıb. Şəhidin qalıqları Sumqayıt Şəhidlər Xiyabanında dəfn edilib. Dəfn mərasimində şəhidin doğmaları, Zəngilan rayonu və Sumqayıt şəhərinin vəzifəli şəxsləri, rayon hüquq mühafizə orqanlarının əməkdaşları, hərbiçilər və ictimaiyyət nümayəndələri iştirak ediblər. Qeyd edək ki, Məmmədov Siyavuş Əli oğlu 1973-cü ildə Zəngilan rayonu Havalı kəndində anadan olub. Birinci Qarabağ müharibəsində 1994-cü ildə döyüşlər zamanı itkin düşən Siyavuş Məmmədovun qalıqları aşkarlanıb və kimliyi müəyyən edilib. Xədicə Səxavət, Vüsal Qəmbərov, Fizə İsmayılova, APA TV. Baş sağ olsun. Allah rəhmət eləsin.